Pentaqon mütəxəssisləri Ermənistan Müdafiə Nazirliyinin əməkdaşlarına təlim keçəcək. Bunu Ermənistan ordusunun başqərargah rəisi Edvard Asryan bildirib. O deyib ki, nazirliklə Pentaqon arasındakı razlaşmaya əsasən təlimlərə ilkin olaraq İnformasiya və İctimaiyyətlə Əlaqələr Departamentinin və onun tərkibində fəaliyyət göstərən Sinush media portalının əməkdaşları cəlb olunub. Təlimlərin əsas mövzusu ictimaiyyətlə əlaqələr və kommunikasiya sahəsində təcrübə mübadiləsidir.